Abasa Qaşqabağını Tökdü surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. O qaşqabağını sallayıb üzünü yana çevirdi. Yanına bir körün gəlməsinə görə. Nə bilərdin ki, bəlkə o günahlardan təmizlənəcəkdi və yaxud nəsihət dinleyib faydalanacaqdı. Nəsihaətə ehtiyacı olmayana gəlincə isə sən ona diqqət yetirirsən. Onun təmizlənməməyinin sənə bir daxli yoxdur. Səy göstərib sənin yanına gələn, Allahdan qorxan kimsəyə gəlincə ona məhəl qoymursan. Xeyr. Şübhəsiz ki, bu bir nəsihətdir. Kim istəsə Qoy onu xatırlayıb ibrət alsın. Bu Quran kəramətli səhifələrdədir. Yüksək və paq səhifələrdədir. Bu səhifələr elçilərin əllərində, möhtəram və mütəi olanların əllərindədir. Qoy ölsün kafir insan. O necədən nankordur. Qoy baxıb görsün Allah onu nədən yaradıb. Allah onu lütfədən yaratdı və müəyyən şəkildə formalaşdırdı. Sonra da onun yolunu asanlaşdırdı. Sonra onu öldürüb qabrə yerləşdirdi. İstədiyi bir zaman onu dirildəcəkdir. Xeyr. O hələ də Allahın ona buyurduğunu yerinə yetirməmişdir. Qoy insan yediyinə diqqət yetirsin biraz. Həqiqətən yağışı bolbol -bol biz yağdırırıq. Sonra da yeri çat çat yarıb orada taxıl yetişdiririk. Hə belə üzüm və yonca, zeytun və xurma ağacları, sıx sıx bağlar, meyvələr və otlar da bitirdik. Bu nemətlər sizin istifadəniz və malqaranızın faydalanması üçündür. Qulaq batırıcı bir səs gələndə o gün insan qaçacaq öz qardaşından, anasından, atasından, arvadından və övladlarından. O gün onlardan hər birinin yetərincə işi olacaqdır. O gün neçə-neçə üzlər parlayacaq, güləcək və fərəhlənəcəkdir. O gün Neçə neçə üzlərə toz torpaq hopacaq. Onları zülmət bürüyəcəkdir. Məhs onlar kəfirlər, günahkarlardır.